Hər kəsə salam dostlar, mən abla bugün yepyeni bir video qarşıdayım. Bu video başta gördüyünüz kimi Yes Bank'ı kısa bir tanıtım edeceğim dostlar sizə. Bu indiyə kimi gördüyümüz saytların oxşarıdır dostlar. Nədir, nə deyil, hamısını bir-bir başa salmağa çalışacağım dostlar. Sponsoru paylaşımda bütün paylaşımlar kimi dostlar. Nəsə keçək video dostlar, gördüyünüz kimi burada AirDrop, Telegram, Kontakt, BSC və s. hamısı haqqında məlumat veriblər dostlar. Coin'in nə olmalıdır, mən sizə məlumat edeceğim. Türkçe dil dəstəyi var. Translate Türk işləyirik dostlar. Bizi birbaşa düşünəsə. Resident Token bankamız. Evet, banka deyikdə dostlar, bizi heç bir səhifi atmıyor, elə bu belə olurmuş. Daha sonra aşağı düşükleri, Yes Bank'ın arzı çok düşük deyir. Baxaq görək nə qədər sayı var dostlar. Yes Bank'ın kontrakt adresini yorumlara da qoyacağım dostlar. Sizi götürüp bakabilirsiniz. Burada daxil olduqda dostlar, burada 10 milyon sayı olduğu görsənir dostlar. Hesabında 2000 dolarlıq bir boost LP'si var dostlar. Və 8400 market cap görsən, ama artıq əsas budur dostlar, LP'nin nə qədər olduğudur. Qiymət çox keçək qalxıb daha sonra biraz düşüb dostlar. Bu düşüş de normal deyil, bilmem niye böyle düşüb. Çox ihtimal hər kəs əlindəkini satıb və buralara gəlib düşüb dostlar və yaxud da adminlər satıb. Burada gördüğünüz gibi 48 saat içinde Yes Bank satıcı. Proje adımları ne olduğunu açıblar. Yəni roadmap deyiblər çox ihtimal. Burada gördüğünüz gibi Launch Media ilə Token BSC Bank lansman olacaq dostlar. Lansmanda yandırma olacak çok ihtimal. Çünkü daha sonra tarihine tüm tokenleri satışı, yani aynı 8 olup dostlar bunlar keçib. Daha sonra aşağıya indi de Yes Bank'ın aşırı değerlenmesi için CoinGain, Gobe, Coin Market Cap'a kayıt. Yani CoinGain ve Coin Market Cap'a girecekler. Burada birisi aşağı düşüyor Yes arzısı düşük avantajları. Çok düşük hesaplı bu yüzden tüm grafiğinin yükselmesini mümkün kılar ve o kadar da düşmesini mümkün kılar. Avantajlar Yes Bank'ın tüm tokenlerinde 48 saat içinde satış olacak deyirler dostlar. Böyle bir forma var dostlar, geçe forma da hakikaten logo vesaire, ben beğendim. Aşağı düşen Yes Bank'ın avantajları süper taktik. 3 tokenlerden ilk yarışma yatırımcıların elinde olacağı için Yes Bank'ın kıtlığı aşırı değerlendi. Yani bütün coinler cemaatli olduğu için çok değerli olacak bu coin ve bir nefer satmalı ki direkt bir nefer alsın, öyle bir şey var. Yes Bank'ın günlük reklam avantajları ve her gün reklam vereceklerini deyirler dostlar, inşallah da verirler. Burada gördüğünüz gibi airdrop avantajları vesaire olacak, yani airdrop nə su ilə nə əlaqəsi var onu bilmədim. Öz dilinə qayıdaq dostlar. Burada airdrop var. Airdrop'a daxil olaq, airdrop'un nə olduğuna baxdılar. Airdrop haqqında belə bir məlumat veriblər. Aşağı indi dostlar, burada nə edəcəyimizi göstəriblər bizə. Bütün hamısını veriblər. Birinci robot deyib dostlar, bunu oxumalısınız ama gələk bunu oxuyasınız, nə etməyimiz lazım olduğunu burada bir-bir yazır sizə. Ondan əvvəl dostlar sizə burada səs verməni göstərim. Mən robot deyirəm deyib Coin Sniper-də səs verirsiniz. Düzdür, 5 ses olub, list olub, ama yine biz de ses veririk de dostlar yine de. Burada çıxırıq dostlar, daha sonra qaydırıq geri, aşağı düşürük. Burada Telegram kanallarına katılmalısınız. Telegram kanallarının linki burada da var dostlar. Gördüğünüz gibi Telegram kanalları burada da aktiv söhbət gedir, katılıb söhbət edə bilərsiniz. Linki açıqlama kısmında var. Buradan aşağı düşündü dostlar, gördüğünüz gibi total səhvli haqqında nə ediblər? 94% yandırılıb dostlar, 5% 1% Tiamındı, Adversini, Airdrop'undu, partnerlerindi. Sonra Yes Bank Token LP olup 5%. Yani çok, hakikaten çok azmış bunu sayı. Ben de deyirəm ne bile deyirlər. Continue deyip dostlar devam edirik. Continue deyip devam etdikdən sonra karşımıza açılan sayfa GBV sayfasında. Arxa planında gerçek düzeldirlər. Aşağı indik de burada None Complete. Burada None saatinde daxil olmalısınız deyirlər. Deyir None Complete. Yani ne deyir ki tam dəqiq tərcüməsini bilir. Ad soyad deyir dostlar. Ad soyadımızı yazacak dostlar. Mən ad soyadımı yazayım. Daha sonra email yaz deyir dostlar. Mən də öz emailimi yazayım. Bura B20 düzdən adresini gir deyir. B20 düzdən adresimizi girək. Yapıştırdım. Daha sonra Telegram kullandınız. Eğer reklam təşrifiniz varsa buyurub yaza bilərsiniz. Təşrifə katıl deyir dostlar. Seçicə katıl dedik, seçicə katıldıq dostlar, bu bizim referral linkimiz oldu. Ama burada puan kazanmalı, puan kazanmak için ne edirsən? İlk girirsən Coin Sniper'a oy verirsən, bağlantı oylarını kullan, ama ben oy verdiyimə göre ikinci bir de oy verəmirəm. Gördüğünüz ki deyir oy verimsən, daxil olan bura ve gördüğünüz kimi oy verdiyim üçün de mənə deyir ki helal olsun sən. Aşağı indik de bir bunu retweetlə deyir, retweetləyən tıklanda avtomatik olarak sizə belə bir səhifə atacaq dostlar. Mən indi öz kullanıcı adımı buraya yazmalı olacağım, çünkü Twitter'dan götürürüm. Yani belə bir adım var, fake hesabım dostlar bu mənim. Bunu RT edirik, dediği kimi retweet deyirik dostlar, yoxsa bu alıntılarla retweet deməliydik.
Ha, deyəsən bu alıntı ilə retweet deməliyik dostlar. Bu alıntını götürək. Alıntı ilə retweet edək. Mənim bildiyim qədərilə. Daxil olaq, retweet deyək. Bunu buraya ataq, aşağı düşək. Tweet deyək dostlar və tweet dedikdən sonra ha, mən bayaq tweet demişəm deyə. Deyəsən mənə ikinci bir də xəta verir. Mən onda bunu save deyim posta. Bunu discard deyim dostlar. Mən buradan retweetdən çıxardım. Mən bura girim. Öz profilimin adını verim dostlar. Deyib profil adınız nədir? Bunu yalnızca MB var deyirəm. Artıq bu puanı da götürdüm dostlar. Mən belə Telegram qruplarına qatıl deyil. Telegram qruplarında onsuz da varam dostlar. Yəni bayaq göstərdiyim kimi buradan çıxıram. Daha sonra gəlirəm bura. Deyib Telegram adınız nədir? Telegram adımı yazıram. Aa, bu qədər. Enti var deyirəm. Gördüyünüz kimi dostlar, bütün bu təklikləri edib artıq burada puanlarınız yazılır. Bu da referral linkiniz olur dostlar. Airdrop'a qatılacaqsınız, mənim referral linkimdən qatılın. Bəlkə birdən pul verərlər, pul verərlər dostlar. Bugünlük bu qədər dostlar. PancakeSwap'dan necə almaq olar, onu da göstərəm dostlar. Kontrakt adresini götürürsünüz, PancakeSwap'a daxil olursunuz. İndi siz yanınızda mən də daxil olum. PancakeSwap'a daxil olduqdan sonra aşağı inib orada bu coin'i ekləyəcəyik. Daxil olaq PancakeSwap'a. Extend deyək dostlar, bura gələk və bura kod. Coin'in kontrakt adresini yazaq. Anında çıxmır dostlar. Yəni 1-2 saniyə gözlədikdən sonra çıxır. Understand deyib import deyək dostlar. Import dedikdən sonra burada nə almaq istəyirsiniz və yaxud bir BNB almaq istəyirsinizsə sizə düşəcək sayı göstərir dostlar. Sayı nə çox az olmalıdır mən biləm. Çünki qiyməti də millədə çox deyil. Bu da Telegram qruplarıdır. Burada qatılıb laf yaxşı söhbət edə bilər. Yəni video artıq 7 dəqiqə olur. Bunu yükləmək də. Gördüyünüz kimi bu qədər düşür dostlar. Mənə dinlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olub videonu bəyənməyi yaddan çıxartmayın. Əgər mənlə işbirliyi etmək istəyirsinizsə açıqlama qismında işbirliyi üçün detallı məlumatlar var. Tam olaraq gələn videoda görüşənədək. Əgər incəməsiniz coin varsa yazın aşağı. Sağ olun.